Salam hər vaxtı seyir gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov bu günləri çox vacib bir məsələrdən birinə toxunmaq istəyirəm. Mən əminəm ki, mənim bu gün söylədiklərim Azərbaycanda elə bir ailə yoxdur ki, o ailə o fikirdə olmasın. Artıq müharibənin Azərbaycanda Dağlıq Qarabağ uğrunda torpağımızın erməni tuğalarından azad olunması uğrunda 9-cu gündür ki, bizim şanlı ordumuz irəliyə-irəli Azərbaycan şəhid verə-verə öz torpaqlarımızı geri alırıq. Mən əminəm ki, çox tezliklə erməni dağlarının 20% bizdən zəbt elədiyi torpaqları çox tezliklə Azərbaycan xalqına qaytarılacaq və necə Cəbrayildə qaldırılan bayrağımız bütün alınan rayonlarımızda inşallah çox tezliklə qələbə zəfərinə eşidəcək və necə ki o günləri İlham Əliyev çıxdı öz Twitterində de, biz Cəbrayil azad elədi. Yəqin ki çox yaxınlarda İlham Əliyev deyəcək ki 20% torpaqlarımız hamısı erməni dığalarından azad olundu. Çox gözəl. Amma mən bu müharibənin 9-cu günündə görürəm ki Azərbaycanın prezidenti doğrudan da ürəklə çıxıb, istəyir ingiliscə, istəyir azərbaycanca, istəyir xarici mətbuatlara intervyular verdiyicə çox ürəklə danışır. Hiss olunur ki, doğrudan da ordunun, doğrudan da xalqa tərəfdir, doğrudan da 20% ermənilərdə olan torpağımızı necə demişdi ki, bir santimetri qoymayacaq qalmağa ermənilərdə elə o fikirlə də gedir. O fikirlə də yəqin ki, inşallah verdiyi əməl yarımçıq qalmayacaq, axıra kimi verdiyi söz yerinə çatacaq. İndi cəmaat deyəcək ki, Maksud Mahmudov İlham Əliyevi tərifləyir, qətiyyən yox, deyir, aşır gördüyünü çalar. Mən də gördüyümü İlham Əliyevin doğrudan da ürəklə çıxışını, doğrudan da Azərbaycan ordusuna necə ürəklə dəstək olmasını hiss olunur. Bəs özümdə belə bir ortaya sual çıxdı. Görən İlham Əliyevin işlədiyi prezident bugünkü günə kimi dövründə bu akademiyanın başçısı Ramiz Mehdiyev şərəfsiz. Sən niyə çıxıb heç olmasa bu 10 gündə sən akademiksən, Azərbaycanın akademiksən. Nujelə orduya dəstək barəsində çıxıb bir dəfə dəstək olmadın. Öz bir akademikliyi göstərmədin. Eləcə köhnə MT-nin general polkovniki Eldar Mahmudov sən. Eləcə köhnə daxili işlər naziri Ramun Yusupov sən. Eləcə baş prokuror köhnə Zakir Karalov sən. Hansınızı deyim, köhnə nəqliyyat naziri Ziya Məmmədov sən. Götürək, daha bugünkü gün işləyən prezidentin köməkçisi Kərəm Həsənov, yiyib dağıtdın əmlak komitəsini, sən mi deyim? Ali Məhkəmənin sədri Ramiz Rızayev, sən mi deyim? Hansınızı deyim? Nujeli siz bugünkü gün, ujet 9-cu gün deyə, 9-cu gündür müharibənin siz bir dəfə ağzınıza su almışsınız. Eləcə də Avropaya qaçdı, məndən Türkiyə qaçdı, Azərbaycanı yıxanlardan biri Əli Həsənov sən. Nujeli oradan çıxıb, bir Azərbaycana dəstək olmağı göstərmədin. Necə ola bilər? Mən bloger deyirəm. Avropada, Azərbaycanda haqsızlığı görüb, Avropaya qaçan blogerlərimiz, incib Azərbaycandan gedən bizim bir çox minlərlə olan Azərbaycanlı vətəndaşımız. Necə olur ki, bugünkü gün umuksənliyi, bugünkü gün onlara olan haqsızlığı yerə qoyub, ordumuza dəstək və prezidentə padişqadlar. İstəyir Qabil Məmmədov, istəyir Süleyman Süleymanlısı, istəyir Orxanı, istəyir Manafı, istəyir Turalı, istəyir Vidadi İskəndəsi, istəyir İsa bəyə, hörmət eləmiş İsa bəyə, istəyir adını çəkmənin bütün hamısı Avropadan, hamımızı vətən xaini adlandırır sizə. Amma halbuki bizim ürəyimizdə olan vətənə sevgi, bugünkü gün adını çəkdiyim o şərəfsizlər var ha. Ramiz Mehdiyevlər, Ramiz Rızayevlər, Eldar Mahmudovlar, Ziya Məmmədovlar, Ramin Üsubovlar, Karalovlar, hansının adını çəkmədiyim o məmurlar.
Nujeli ay bir qeyrətlər, ay şərəfsizə, tək İlham Əliyev olub, bu prezidentin başçısı olub, tək o çıxıb danışacaq, siz ölmüsünüz, siz niyə? Siz Azərbaycanı dağıtdınız, taladınız, belə çıxır ki, siz doğrudan da gözləyirdiniz ki, Rus gəlib Azərbaycanı zəbt edəcək və siz yenə çoramal kimi daşın altından çıxacaqsınız. Deməli, siz istəməmsiniz bugünkü günə kimi Azərbaycan 20% işğalda olan torpağı geriyə alsınlar. Sizin belə qeyrətinizə tükürüm. Nujeli siz çıxıb bir kəlmə söz demirsiniz. Ramiz Mehdiyevlər demirsiniz, cəhənnəmə deyin. Heç olmasa özünüz eləmirsə qohum-əqrəbanızı bu həmin bu 9 gündə şəhid olan cavan ballarımızın ailələrinə yardım eləyin. Üzdən də eləməsəz qohum-əqrəbanızı deyin. Altdan-altdan aparın. Hər bir şeylərin, yaralıların ailəsi köməyinin, şəhid olan ailələrə köməyinin, ay bir qeyrətlər, heç olmasa bunu eləyin də. İlham Əliyev indi doğrudan da mən ona deyəcəklər ki, Maksud yenə yaltaqlanır, qətiyyən yox. Mən öz umuküsənliyimi, necə mənim Avropa getdiyim, mənim əqidə sirdaşlarım, dostlarım hamısı yerə qoyub, ancaq bugünkü gün YouTube vasitəliyinlə bütün dünya Azərbaycanı, bütün dünyaya xəbər edir ki, erməni şərəfsizlər bizimkilərə işğal ediblər. Nujeli bugün, bu günləri İlham Əliyevdən başqa bir bunlar çıxıb, onlarla qəzet saytları var. Onlarla qəzetləri patpolini hamısı oradan durub özlərinə lazım olan məlumatları verirdilər. İki dəqiqədən bir bizə deyirlər ki, bizi ermənilər maliyyələşdirir. Yalansa Allah bəlazı versin, kimisə erməni maliyyələşdirir, Allah onun bəlasını versin. Biz bugünkü gün Qarabağın alınmış hər bir kəndində Azərbaycan bayrağı qaldıranda vallahi deyirəm, uşaq kimi sevincimizdən ağlayırıq, hərdən altdan-altdan kommentlər yazırlar ki, niyə qaçıb oraya gedmişsiniz, gəlin Bakıdan danışın da, vallahi deyirəm, Allahıma and olsun, əgər bilim ki, mən gəlin məni günahsız olduğuma görə həbs edəcəklərsə, eləməyəcəklərsə, mən Promoy Qarabağa gedərəm. Bəsdirin ay adını çəkdiyim Azərbaycanı yiyib dağıdan, hətta bugünkü gün o deputatlar, hətta həmin adını çəkdiyim Eldar Mahmudovlar, Əli Həsanovlar, Karalovlar, Kərəm Həsanovlar, Ziya Məmmədovlar, Ramin Yusufovlar, Ramiz Mehdiyevlər, ay bir qeyrətlər, heç olmasa durub indi Qarabağa dəstək olmanın bir şüarı demişsin, 5 dəqiqəlik də istəyir mətbuatda, istəyir YouTube-da, heç olmasa bugünkü gün şəhid olan övladlarımızın, qardaşlarımızın ailələrinə yardım edin. Yaralıların gedin baş çəkin yardım edin. Öz balalarımızı tez qaçırtdınız, nələrimizi belə qaçırtdınız. Heç olmasa bugünkü gün bizim ordunun ruhla belə qabağı gedirlər ha. Hələ ruhlandırın, umuksənliyinizi qoyun yerə. Mən yenə deyirəm, mən bugün burada çıxıb İlham Əliyevi tərifləmirəm, amma doğrudan da görürəm İlham Əliyev kişi kimi ürəklə necə qabağda gedirsə dala duran deyil ha. Axıra kimi də o, gedib o Qarabağı almalıdır. Əgər bu müharibəni saxlayıb dara dursa, mən nə lazımdırsa ona deyirəm. Amma durub təmizə danışmağa lazımdır. İlham Əliyev doğrudan da bütün saldıqlar, bütün Azərbaycan xalqı, ondan inci olanlar da bütün hamı umuküsənliyi qov, Qarabağın alınması uğrunda danışırlar. Ay adlı çəkdiyim o uğraşda, əgər durub Qarabağın alınması sevinmirsinizsə, heç olmasa şəhid ailələrinə, heç olmasa yaralılarımızın ailələrinə kömək olun. Mən əgər artıq əsli danışdımsa, mən bir daha hamıdan üzr istəyirəm. Bu yenə başlayacaqsa bizə təqdir komment yazanları, qaçmışsınız gəlin də, kaş bizim ürəyimizdə Azərbaycan həsrətinin 1% siz də olaydı. Sağ olun əzizləyicilər.